Salam. Bu videoda əvvəlki dərslərdən HTML haqqında öyrəndiklərimizi tətbiq edəcəyik. Gəlin başlayaq. Dərsimizin alt mövzuları bunlardır. HTML-də iş axışı, ilk HTML elementləri, default, susmaya görə dizayn. Gəlin HTML iş axışı ilə başlayaq. Ümumiyyətlə iş axışı dedikdə nə nəzərdə tutulur? Bu iş axışı terminini proqramlaşdırma öyrənməyin müxtəlif mərhələlərində eşidəcəyik. Hər irəli mərhələdə iş axışı biraz daha mürəkkəbləşəcək. Daha çox detalları yadda saxlamalı olacaq və daha çox şey edəcəyik. HTML kodu yazan zaman bizim əvvəlcə VS Code proqramına ehtiyacımız var. Bu dərsdə artıq mən sizin VS Code'u kompüterinizə yüklədiyinizi nəzərdə tuturam və buna görə danışıram. Biz əvvəlcə VS Code'u kompüterimizdə açırıq və hər hansı bir qovluğu yaradırıq. VS Code'u qovluqla bağlayırıq. Bu o deməkdir ki, həmin qovluq olur bizim bir növ iş sahəmiz və VS Code'da da həmin qovluğu açmış oluruq. Daha sonra isə həmin qovluqda HTML faylımızı yaradırıq. HTML faylı yaratmaqsa, ümumiyyətlə sadə bir fayl yaratmaq kimi başa düşə bilərsiniz. Lakin sonuna HTML əlavəsi yazılır və bununla da həm VS Code, həm ümumi istifadə etdiyimiz əməliyyat sistemi həmin faylı artıq bir HTML faylı kimi başa düşür. Faylımızı yaratdıqdan sonra HTML kodlarını yazmağa başlayırıq. HTML kodlarını yazdıqdan sonra isə brauzer vasitəsilə açıb yazdığımızın necə vizual olaraq görsəndiyini müşahidə edə bilirik. Və bununla da biz artıq daha çox kod yaza bilərik və daha çox şey öyrənə bilərik. İndi isə bu danışdıqlarımızı tətbiq edək. Gördüyünüz kimi bu VS Code'un ikonudur. Bunun vasitəsilə biz VS Code'u açırıq. VS Code'u açdıqda belə bir interfeys bizi qarşılayır. Bizim hal-hazırda bir qovluğumuz olmadığı üçün o qovluğu seçə bilmirik. Burada başqa başlama nöqtələri də var və ya ən son istifadə etdiyimiz qovluqları burada göstərir. Amma biz yeni bir qovluq yaradıb onunla başlamağı üstün tutacağıq. Gəlin yaradaq. Əvvəlcə qovluğumuzu yaradırıq. Mən adını Web Development qoymağı üstün tuturam. Daha sonra bu qovluğumuzu VS Code'da açmaq lazımdır. Open-a klikləyirəm və öz iş sahəmdən həmin qovluğu seçirəm. Siz əgər Windows istifadə edirsinizsə, eyni şeyləri Windows'da da edə bilərsiniz. Artıq qovluğumuzu açdıq. Bizi qarşılama pəncərəsi burada qarşılayır. Onu bağlayaq və biraz əvvəl dediyimiz HTML faylını yaradaq. Bunun üçün buradakı ikona klikləyirəm və bir ad verirəm. Bu adın çox böyük əhəmiyyəti yoxdur. Amma standart olaraq index.html qoya bilərik. Artıq biz HTML faylımızı yaratdıq. Faylı yaradarkən gördüyünüz kimi burada hər hansı bir ikon peyda olmadı. Lakin faylı yaratdıqdan sonra və ona uzantını verdikdən sonra artıq istifadə etdiyimiz VS Code onu bir HTML faylı kimi tanıdı və həm qarşısına ikonla işarələdi, həm də özündə başqa edəcəyi şeyləri qeydiyyata aldı. Misal üçün, artıq bu səhifənin HTML faylı olduğunu bilir və bizə HTML kodunu yazmaqla bağlı müxtəlif köməkliklər göstərəcək. Aşağı hissədə belə bir pəncərə açılıb. Bu VS Code'un yeni versiyası ilə bağlıdır. Bizim hal-hazırda yeni versiya ilə bağlı hər hansı bir işimiz yoxdur. Bunu bağlayırıq. Siz öz şərtlərinizə uyğun bağlaya və ya dediyini eləyə bilərsiniz. Proqramlaşdırma sahəsində olan məhsullarda və ya digital başqa məhsullarda bir şey etməyin bir neçə növü olur. Gəlin indi biraz əvvəl etdiyimiz şeyin bir başqa növü ilə tanış olaq. Misal üçün, bu faylı mən buradan silirəm. Bununla da silməyi görmüş oluruq. Məndən əmin olub olmadığımı soruşur. Əmin olduğumu deyirəm və pəncərəni bağlayıram. Digər bir üsul isə qovluğumuzu drag drop funksiyonallığından istifadə edərək VS Code'un ikonunun üzərinə atmaqdır. Bunu etdikdən sonra yenə həmin qovluq VS Code'da açıldı. İndi isə faylı əlavə etməyin bir başqa üsulu ilə tanış olaq. Bu hissədə sağ knopkanı klikləyirəm, new file deyirəm və index.html-i yazıram. Gələcəkdə də özünüz bəlkə eyni şey etməyin fərqli yolları ilə tanış olacaqsınız. Bu yollar fərqli şərtlər altında doğru qərarlar ola bilər. Yəni bəzən biri doğru qərar olarkən, bəzən bir digəri daha əvvəl istifadə etmədiyiniz üsul daha doğru qərar ola bilər. İndi gəlin HTML kodlarını tətbiq etməyə başlayaq. Bunun üçün mən səhifəmizi VS Code ayrılan hissəsini sildirəm və Chrome-u yenidən açıram və digər alt başlığımız olan ilk HTML elementləri alt başlığına keçirəm. Biraz sonra bura yenidən geri qayıdacaq və buradakı yazılarla da tanış olacaq. İndi isə gəlin bunları tətbiq edək. Biz bu dərsdə yazı, blok və şəkil elementləri ilə tanış olacaq. Ən məşhur yazı elementlərindən biri paraqraf elementidir. Daha əvvəl öyrəndiyimiz kimi açılış paraqraf etiketini yazmalıyıq. Bunun üçün isə kiçikdir işarəsi qoyuruq. Daha sonra P, daha sonra bu işarəni bağlayırıq. Gördüyünüz kimi VS Code bu faylın HTML faylı olduğunu bildi və etiketin ikinci hissəsini özü yazdı. Lakin mən proqramlaşdırma öyrənərkən, ümumiyyətlə hər hansı bir şey öyrədərkən bu tip kömək edici vasitələrdən istifadə etməyi üstün tutmuram. Sizin də daha yaxşı öyrənə bilməyiniz üçün başlanğıcda bu üsulu istifadə etməməyiniz daha yaxşı ola bilər. Paraqraf etiketini əlavə etdikdən sonra səhifədə başqa bir dəyişiklik də baş verdi. Yuxarı hissədə gördüyünüz index.html yazısının yanında belə bir ağ işarə peyda oldu. Bu işarə bu səhifənin yaddaşa verilmədiyini göstərir. Yaddaşa verməklə bağlı digər proqramlardakı qısa yol necədirsə burada da elədir. Ctrl-S vasitəsilə siz yaddaşa verə bilərsiniz.
və ya fayl bölməsindən save-i seçərək yaddaşa verə bilərsiniz. İndi isə mən klaviaturadan Ctrl+S klikləyirəm. Bu zaman görəcəksiniz ki, həmin ağ işarə yoxa çıxdı. Bu, həmin sənədin yaddaşda saxlanması mənasını verir. Burada mən bir başqa konsept haqqında da sizə danışmaq istəyirəm. Bu, input-output konseptidir. İstifadə etdiyimiz digital alətlər, müxtəlif proqramlar, hamısı bu konsept əsasında işləyir. Bəs bu konsept nə deməkdir? Input, yəni biz kompüterə və ya alətə hər hansı bir əmr veririk. O da bizim əmrimizi icra edir və bunu hansısa formada bizə göstərir. Yəni əmri icra etdiyini bizə hansısa formada göstərir. Bu biraz əvvəlki nümunədən necə görə bilərik? Misal üçün, mən Ctrl+S-i bastığımda mən klaviaturadan ona Ctrl+S, yəni yaddaşda saxlamaq inputu vermiş oluram. O isə yaddaşda saxladığını bizə interfeysdəki o ağ düyməni yoxa çıxardaraq göstərir. Adətən kompüter işləyərkən bunu çox görəcəksiniz. Chrome-da, hətta öz hazırladığımız proqramlarda da biz bu konsepti əsas götürüb bu konsept əsasında hazırlamalıyıq. Çünki artıq istifadəçilərdə müəyyən bir istifadəçi davranışı formalaşıb. Yəni onlar verilən əmrin icrası ilə bağlı bir reaksiya görmədiklərində, bir output görmədiklərində sanki əmr heç icra olunmayıb kimi hiss edə bilərlər. Gəlin indi elementimizə bir məzmun əlavə edək. Bildiyiniz kimi məzmun hər hansı bir başqa HTML elementi də ola bilər və ya yazı elementi ola bilər. Adətən paragraf elementinin məzmunu elə yazı olur. Hər hansı bir mətn olur. Yəni bura misal üçün elə burada olan bu bir abzasdır, gəlin yazaq. Biz artıq ilk HTML elementimizi yaratdıq. Bu elementin brauzerdə necə görsənəcəyini görmək üçün gəlin bu faylı, bu sənədi brauzerdə açaq, başqa sözlə render eləyək və yazdığımız kod brauzerdə necə görsənəcək bunu görək. Bunun üçün mən sənədin üzərinə gəlirəm, sağ qovqanı klikləyirəm və Reveal in Finder deyirəm. Əgər Windows istifadə edirsə, bu sizdə Reveal in File Explorer ola bilər. Klikləyirəm, belə bir pəncərə açılır. Burada həmin sənədi görürəm. Yanında mənim istifadə etdiyim brauzeri görürəm. Bir növ bu o deməkdir ki, bu sənəd həmin brauzer vasitəsilə açılacaq. 2 dəfə klikləyirəm və həmin sənəd burada açılmış oldu. Lakin gördüyünüz kimi heç bir şey görsənmədi. Bizim yazdığımız kod bura gəlmədi. Çünki biz sənədi yaddaşda saxlamamışıq. Bunun üçün bu hissəyə geri qayıdıram. Ctrl+S-i yenidən klikləyirəm və səhifəni burada yeniləyirəm və bizim artıq yazdığımız mətn bu hissəyə gəldi. Gəlin digər elementlərlə də tanış olaq. H1, H6 heading elementləri, başlıq elementləri. Səhifədə başlıqları göstərmək üçün istifadə olunur. H1 ən böyük, H6 isə ən kiçik başlıqdır. Gəlin bu hissədə bu elementlərdən bir neçə nümunəsini yazaq. Yəni burada H1-in ən böyük, H6-nın ən kiçik olması o deməkdir ki, bu aralıqda da başqa elementlər var. Məsəl üçün H2, H3, H4, H5, H6 formada başqa elementlər də var. Gəlin biz bir neçəsini yazaq və necə görsəndiyinə fikir verək. Sənədi yenidən yaddaşa verirəm və brauzerdə bu səhifəyə keçərək bu səhifəni yenidən yükləyirəm. Gördüyünüz kimi bizim başlıqlarımız da artıq burada görsəndi və H1 ən böyük formada, H2 nisbətən daha balaca, H6 isə ən balaca formada görsəndi. Davam edək digər elementimizdən. Div elementimiz. Div elementi səhifədə məzmunu bölmək, qruplaşdırmaq üçün istifadə olunur. Stil vermək və ya JavaScript ilə işləmək üçün geniş istifadə edilir. Gəlin bir nümunə ilə tanış olaq. Misal üçün, burada gördüyünüz kimi bizim paragraf elementimiz var və burada başlıqlarımız var. Biz başlıqlarımızı paragraf elementindən ayırmaq istəyiriksə, bunun üçün div istifadə edə bilərik. Mən bu hissədə bir div elementi yaradıram. Həmin div elementini bağlayıram açılış etiketini. Daha sonra paragraf elementimi həmin div elementimin daxilinə qoyuram bu formada. Bu hissədə bu gördüyünüz boşluq kod tərəfdən vacib deyil, lakin developerın oxuması cəhətdən vacibdir və bu indentation adlanır. Bəs bu nəyə görə lazımdır? Birinci ondan danışaq. P elementinin div elementinin içində olduğu daha aydın görsənsin. Hal-hazırda baxın, üçü də eyni mərtəbədədir. Heç aydın deyil. Amma biz qarşısına gəlib bir dəfə tab düyməsinə klikləsək, bu doğru yerləşmiş olacaq və biz baxdıqda rahatlıqla P elementinin div elementinin içində olduğunu görəcəyik. Gəlin digər elementlər üçün də bir div elementi yaradaq və həmin elementləri də div elementinin içinə qoyaq. Artıq yeni HTML faylının necə görsəndiyini müşahidə edək. Səhifəni yeniləyirəm və gördüyünüz kimi heç bir şey dəyişmədi. Çünki div elementi səhifədə müəyyən dəyişikliyə səbəb olmur. Çox kiçik dəyişikliklərə səbəb ola bilər, amma əsaslı dəyişikliyə səbəb olmur. Div elementi başqa məqsədlər üçün istifadə olunan elementdir. Yaxın gələcəkdə də bu haqqda ətraflı öyrənəcəyik və tətbiq edəcəyik. İndi isə keçək son elementimiz olan image elementinə. Image elementinin quruluşu bu formadadır. Gördüyünüz kimi burada source, yəni şəklin mənbəsi atributu var və alt atributu. Hansı ki, şəkillə bağlı hər hansı bir problem olduqda alternativ olaraq göstərəcəyi yazını qeyd etmək üçün olan atribut. Şəkil elementinin mənbəsini həm onlayn mənbədən göstərmək olar, həm də öz kompüterimizin fayl sistemini istifadə etməklə göstərmək olar. Gəlin image elementimizi yaradaq. Elementimizi yazdıq, daha sonra source atributunu qeyd edək. İndi source atributunun dəyərini daxil etməliyik. Bu
işlək bir şəkil linki olmalıdır. Burada mən bir linki yerləşdirmişəm. Bu linki kopyalayıram və burada source hissəsinə əlavə edirəm. Lakin siz başqa şəkillərində bu formada olan linklərini tapıb bu hissəyə daxil edə bilərsiniz. Elementimizin mənbəsini də daxil etdikdən sonra sənədi yaddaşa veririk. İndi isə gedib brauzerdə açdığımız səhifəni yeniləyə bilərik. Səhifəni yenilədikdə şəkil artıq burada peyda oldu və biz birinci şəklimizi uğurla yerləşdirmiş olduq. İndi isə digər üsul olan kompüterimizin öz fayl sistemini istifadə edərək şəklin linkini bura yerləşdirməyi öyrənək. Bunun üçün əvvəlcə mən şəkli kompüterə yükləyirəm. Şəkli bu formada yükləyirəm. Bizim hal-hazırda VS Code-da işlədiyimiz elə qovluğa daxil edəcəm. İndi isə həmin şəklin adını bu hissədə qeyd edirəm və sənədi yaddaşa verirəm. Daha sonra brauzerə keçirəm və səhifəni yeniləyirəm. Gördüyünüz kimi heç bir dəyişiklik olmadı. Çünki həm linkdə olan şəkil, həm də bizim fayl sistemimizdə olan şəkil eynidir. Keçək bir digər alt başlığımız olan default susmaya görə design alt başlığına. Susmaya görə ingilis dilindəki default sözünün Azərbaycan dilindəki tərcüməsidir. Yəni qısaca mənası susulmuş hala görə. Yəni ki, heç bir əlavə məlumat verilmədiyi hal kimi başa düşə bilərik. Bəs default dizayn və ya susmaya görə dizayn dedikdə nə başa düşülür? Browser hər bir HTML elementinə özünün müəyyən stillərini tətbiq edir. Misal üçün, paragraf elementindən sonra avtomatik boşluq qoyulur. Başlıq böyük ölçülü qalın olur. Div görünməz bir konteyner kimi işlədilir. Yəni bu o deməkdir ki, divin heç bir susmaya görə dizaynı yoxdur və ya ən azından rahatlıqla görünən, önə çıxan heç bir dizaynı yoxdur. Image isə şəkli yerləşdirdiyimiz ölçüdə göstərir. Bu dizaynları sonradan CSS ilə dəyişdirmək mümkündür. Bəli, baxmayaraq ki, elementlərin susmaya görə müəyyən dizaynları olur, biz daha sonradan CSS vasitəsilə həmin dizaynları dəyişə bilirik. Yəni bir növ biz susmadıqda browser bizim istəyimizə əsasən həmin elementləri yenidən dizayn edir. Misal üçün gəlin browserdə açıb elementlərin susmaya görə olan dizaynlarına baxaq. Gördüyünüz kimi baxmayaraq ki, həm bu element ikisi də mətn elementidir. Lakin H1 ilə yazılan element ölçüsü nisbətən böyükdür və qalındır. Bundan əlavə, baxmayaraq ki, bunların hər biri heading elementləridir, lakin hər birinin stilləri fərqlidir. Bu stillərin fərqli olmasının səbəbi browserin onlara fərqli stillər tətbiq etməsidir. Bu dərsdə öyrəndiklərimiz bu qədər. Növbəti dərsdə HTML-dən daha çox öyrənməyə davam edəcəyik.